Bu yani bahçe bir iş yok. Ya da para gözüküyor şimdi. Gel otomatik sor. Canım burası, canım burası. Sağ ol, çok sağ ol. Aynen şu maçta değil, aynen şu. Kardeş selam aleyküm. Melim selam aleyküm. Aleyküm selam. Melim bu yolun bağlanmasıyla, karantin elanın olunmasıyla alakadar ne fikriniz var, ne diyebilirsiniz? Doğrudur. Doğrudur kardeş, bu hareketi ben sevmedim. Valla böyle bu yol... Yok, bu yol bağlamak hareketi hoşuma gelmedi. Burada gelsin posta mesela için hansı rahatçılıklar kurumlar için misal için daha posta dayanırsın. Burada bir deyalı, 37 yol haradadır kardeş. Bunu değerlendirirler ki cemaat dayanmasın. Valla ben beğenmedim bu işi. Mesela bu çıkış atıldı, Bakı'dan çıkış atıldı. Bunu ha. Anlatmadım ben. Ha da eleyirdi onu da elesin daha. Bir taraflı iş değiller de neyse. Hoşa gelen iş değildi. Bir daha pasportdan elə belə yuxarı tut əlindəkiləri. Hə. Əlindəkilər var neçə dənə? Çoxdur, bu 10 dənə. Bunların hamısı Bakı qeydiyyatıdır. Sumqayıt qeydiyyatıdır. Yəni siz bilirsiniz ki, rahat keçə biləcəksiniz, hə, belə deyək. Bəli. Bəs yaxşı münasibətiniz necədir bu bağlanmaq? Pis. Yolların bağlanmaq. Pis, denən neçin? Ona görə ki, bu varsa, kətdə varsa, onu kəndiniz bıraqlar Bakıya. Bakı bıraqlar kəndə. Niye? Buradan ne gözüyle bula bundan? Rayonlara yol açıldı. Açıldı, evet. Evet. Ama bak şehrine geliş yok. Niye? Münasebet. Ne eksi bırakıldı onu? Orası para. Ay vurmadan ne de dört çocuk geçti gözünü. Bir o da vereceği televizyon. Gözün de. Sağ ol, ayala da ayala. Burada bak mesela şu postlarda zamansın. Her hansı bir rahatçılık yaratmalıydılar mı siz? Hökmən. Bəli. Bəli, bəli. Bəli, bəli. Xəstəs olan var, deyik. Sağlam olan var. Xəstə, məsuliyyət tərəfindən var. Eləməliydi. Salam əleyküm qardaş. Əleyküm əssalam. Qardaş, bu yollar bağlıdır. Xəbərimiz var idi da yəqin ki 4 gün də artıq yollar bağlıdır. Bəli, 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 xəbərimiz var. Münasibətiniz necədir bunlar? Çox gözəl. Çox gözəl. Siz yəqin ki Bakı Bəli, bəli, Bakı qeyd etdim. Çox gözəl keçirəm, rahat keçirəm. Fikrim çox gözəldir mənim. Bu Abşeron, Bakı, Sumqayıt qeydiyyatını buraxırlar. Rayon qeydiyyatlarına xəbərdarlıq eləmişdilər. İndi yəqin məlumat olmayanlar gəlir, buradan xəbərdarlıq eləyirlər, geri qaytarırlar. O da ki, Bakıdan istənilən rayon qeydiyyatı, Bakı, Şəhəri, Xırdalan, Abşeron, Sumqayıt fərqi yoxdur, hamısı çıxa bilər. Amma girişi bir dənə Bakı ətrafına girişi 3 rayona qoyublar da, Sumqayıta qoyublar, Sumqayıt şəhərinə, Abşeron şəhərinə, bir də Bakı qeydiyyatına qoyublar. Başqa heç nə, bu qədər bağlı. Yəni qorunmağın ən gözəl yolu budur. Hamımız bir olağın və mübarizə gedən xəstəliyə qarşı mübarizə aparağın ki, sağlam olaq. Salam aleyküm kardeş. Bu yolun bağlanmasıyla alakadar ne diyebilirsiniz? Siz de düzgündür, düzgün değil. Düzgündür elbette ki. Neyse bilirler ki bağlıyorlar da. Neyse yaxşı, şehre giriş bağlıdır Bakı şehrinde. Ancak Bakı'dan çıkış açıldı. Buna münasibetiniz var. Bir olmalı. Düzgündür, vəziyyət korandan sonra fövqəladə hal elan eləsinlər, ümumiyyətlə hər bir şeyi qadağa eləsinlər. Bərbaşdan tədbirini görürlər ki, daha vəziyyət gəlizləşməsin də. Bəli. Oldu, çox sağ olun. Siz sağ olun. Mən
Əlim, salam mələkəm. Sağ olun. Əlim, bu yolların bağlanmasına, karantin elan olunmasına münasibətiniz necədir? Fikrimcə çox gözəldir. Hökumət tədbir görülür. Doğrudan da bu virusu qarşı düzgün hərəkətdir. Mən bunu tərəfdarıyım. Tərəfdarısın. Yaxşı, Bakıya giriş var, Bakıdan çıxış. Bakıya giriş yoxdur, Bakıdan çıxış var. Buna münasibətiniz nədir? Heç bir problem yoxdur. Mən rahat çıxmışam, indi rahat girəcəyim Bakıya. Çıxış var, amma giriş yox. Normal qaldı. Sağ ol. Qardaş, salam mələkə. Qardaş, bu karantin verilməsi ilə siz nə fikirləşirsiniz? Sizə düzgün mü, düzgün deyil? Mən nə bilim, Allah səhkümləsin. Yoxsa bu da... Bilmirəm, valla. Bilmirəm, valla, yalan mı? Salam mələkəm, qardaş. Qardaş, bax, bu yolun bağlanması, karantin elan olunması ilə nə fikirləşirsiniz? Bu cür yolun bağlanması düzgündür, ya yox? Mənə elə gəlir ki, bizim sağlamlığımızdır. Yəqin ki, hər zaman lazımdır. Nə deyirlərsə, onu da eləməliyik. Onu da eləməliyik. Bəs yaxşı, bu rayona rahat gediş var, amma Bakı şəhərində giriş yoxdur. Bəli, bəli, gələndə yoxlayırlar, bəli. O, onunla nə fikirləşirsiniz? Yəni, rayona niyə rahat buraxılır onda? Yəqin ki, şəhərdə qeydiyyatda olmayanları buraxmırlar da, çox kümanc. Yox, rayona gedişi deyirəm. Rayona. Gediş var da, rayona gediş var. Əlbət deyirəm, onda oranı ya bağlamayırlar. Sizcə nə fikir əşir? Valla, mən nə deyim? Düzgündür, ya yox. Allahın mükəmək olsun, nə deyəcək? Qanun nədir, onu da tələb ol. Başqa nə deyə bilər? Məncə olmalı idi, əlbəttə ki. Bilmək olmur da, indi kim girir şəhərə, kim çıxır. Məncə fikrim odur ki, ola bilsin, Bakının da olan əhalinin sayını bir az istəyirlər ki, şey olsun, necə deyirlər, seyrək olsun. Onun üçün. Bəli, onun üçün. Bu ağıllı fikirdə bu yoxlanış da düzgün şəraitdə gedir məncə. Sağ ol. Düzgün, gələr gəlir, gələr. Bu gələrdən hamı sevinir, hamı məmnundur bunun. Bu gələr olmasa, böyle bir vesil və gitmək mümkün olmaz. Çox sağ ol, sağ ol. Rayona giriş açıldı, Bakı şəhərində giriş bağlıdır. Buna münasibətiniz nədir? Yaxşıdır. Bu tədbirin qabağına... Yox, xəbərimiz var idi, baxırdıq televizora, zada baxırıq, amma sadəcə olaraq nəyiniyək? Cəmaat necə bizdə elə? Bəs yaxşı, Bakıdan rayonlara giriş rahatdır, buraxılır. Amma Bakıya buraxılmır, buna münasibətiniz nədir? Normal, yaxşıdır. Cəmaat necə bizdə elə?